Polis əməkdaşları tərəfindən Günərzinə törədilən 33 cinayətin üstü isti izlərla açılıb. Axtarışda olduğuna görə ümumilikdə 112 nəfər, o cümlədən borcsuz şəxs qismində axtarışda olan 93 nəfər saxlanılaraq aidiyyəti üzrə təhvil verilib. Həyata keçirilən əməliyyat-axtarış tədbirləri ilə narkotiklərlə əlaqəli 16 fakt müəyyən edilib. Cinayət törətməkdə şübhəli bilinən 42 nəfər saxlanılıb. Pirallah rayonunda narkotik vasitələrin qanunsuz dövriyyəsi ilə məşğul olan Əmir Aslan Əmiraslanov tutdurub. Üzərində axtarış aparılan zaman ondan narkotik vasitə heroin Bəyis Qatrov maddə metamfetamin aşar edilərək götürülüb. Saxlanılan şəxs ifadəsində narkotik maddələri tanışı Rahil adlı şəxsdən aldığını bildirib. Əməliyyat tədbirlərinin davamı olaraq Pirallahda narkotik vasitələrin satışı ilə məşğul olan qəsəbə sakini Rahil Quliyev də saxlanılıb. Onun üzərində və yaşadığı evdə axtarış aparılan zaman satış üçün büklümlər formasında qablaşdırılan küllü miqdarda heroin və metamfetamin aşkar edilib. Rahil Quliyev ifadəsində Pirallahı və ətraf qəsəbələrdə narkotik vasitələrin satışı ilə məşğul olduğunu etiraf edib. Faktlarla bağlı saxlanılan şəxslər haqqında Pirallahı rayon polis şöbəsində əməliyyat-istinad tədbirləri davam etdirilir.